İran İslam Respublikasının Prezidenti Seyyid İbrahim Reisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan və digər müşahidə edən şəxslər helikopter qəzasında həlak olmuşlar. Faciə ilə əlaqədar biz dost və qardaş İran xalqının kədərinə şərik oluruq və həlak olanlara Allahdan rəhmət, onların yaxınlarına və bütün İran xalqına səbir diləyirik və bir dəqiqəli sükutla yad edirik. Allah rəhmət eləsin.